Mehriban xanımla görüşüm və Zaki Qaralovla. Yəni bu haqsızlığa sona qoyum. Çünki mənim anam xəstədir. Yəni və Cahangir çox başımıza oyun açıb. Yəni onu mən keçə bilmərəm heç vaxt. Nuray Nuriyeva 2015-ci ildə Yeni Yasamal MTK-dan 33 min manata mənzil aldığın deyib. Bina rəhbərliyi Nuray Nuriyevaya bildirib ki, o 2 aydan sonra evin təmirinə başlaya bilər. Amma bina rəhbərliyi buna imkan verməyib. Nuray Nuriyeva bundan sonra Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə şikayət edib. Şikayətdən sonra məlum olub ki, ev 2 nəfərə satılıb. Nuray Nuriyevanın əsas şikayəti Yeni Yasamal MTK-nın sahibi Cahangir Alışovdandır. Şikayətçi xanımın sözlərinə görə Cahangir Alışov hazırda onu və anasını təhdid edir. Kanal 13 məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırdır. 2015-ci ildə burada Yeni Yasamal MTK-da mənzil almışam. 60.6 kvadrat olan, 33 min manata. Bina başa çatmıb tam deyə, mən dedilər ki, 2 aydan sonra sən buranı yəni remont eləyə bilərsən. 2 aydan sonra mən bura gəldim. Lakin bildim ki, qoymadılar remont eləməyə, biraz da gözlə. Sonra korrupsiya verdim bura şikayətini. Korrupsiyada baxdılar ki, burada 2 nəfərə satılıb bu mənzil. Və mənə qarşı dələduzluq eləyirlər. Bunlar. Korrupsiyada dedilər ki, biz sən işi araşdıracaq, baxacaq bütün işləri ver. Biraz səbir elə. Amma heç bir şey kömək olmur. Cahangir Alışıb, buranın müdürəti, mənə qarşı dələduzluq eləyib. Mənə hədə qorxu gəlib ki, sən anan təkdir, anamı öldürəcəyik. Yəni, imtina elə bundan. Mən də imtina eləmədim, yəni qorxmadım. Cahangir Alışıb mənə qarşı böyük bir dələduzluq eləyib. Mən əsas istəyim odur ki, yəni Mehriban xanımla görüşüm və Zaki Qaralovla. Yəni bu haqsızlığa sona qoyum. Çünki mənim anam xəstədir. Yəni və Cahangir çox başımıza oyun açıb. Yəni onu mən keçə bilmərəm heç vaxt. Və korrupsiyada bu işimə baxmır. Orada Kazım müəllim var, müstəndik. Kamran Əliyev hamı işimə baxıb. Dedilər ki, kömək eləyəcəyəm. Amma lakin bir heç bir köməkliyi yoxdur. İndi mən qalmışam kirayədə. İstəyirəm haqqımı tələb edin, mənə pul qaytarsınlar. Yəni mənə qəbul etsin Zakir müəllim, bir də Mehriban xanım. Onlar mənə dedilər ki, sənə maşını da ev verirəm, amma mənim istədiyimi razılaş, Cahangir Alışıb. Mən bıçaq götürdüm, dedim tüpürürəm bunu, ya səni öldürəcəm, ya da özümü. Ya da özümü öldürəcəm. Bıçağı çıxardanda Cahangirə, Cahangir açarı atdı və getdi. Cahangir dedi ki, mən səni sürüdəcəm, korrupsiyada heç bir şey kömək olmur mənə. Və bu işin axırına çıxmaq istəyirəm, ən istəyim odur ki, Zaki Qaralov məni qəbul etsinlər və Mehriban xanım yəni. Anam təkdir deyə istəyirəm, daha yox olmur. Heç olmaz evim, pulumu qaytarsınlar, başqa heç nə istəmirəm mən.